Transxəzər qaz kəmərindən bağlı mövqeyinizi bildirdiniz, amma Qazaxıstan neftinin Bakı vasitəsilə daşınması və Türkmənistan qazınınla bağlı danışıqlardan danışmadınız. Bu sayədə vəziyyət nə yerdədir? Bir vaxt Amerika Birləşmiş Ştatları Qazaxıstan nefti ilə bağlı qrant ayırmışdı layihənin hazırlanmasıyla bağlı. Support very much transportation of Kazakhstan oil to Baku and on into world markets. Öncə qeyd edeyim ki, biz Qazaxıstan neftinin Bakı Azərbaycan arasına keçməklə dünya bazarlarına çıxarılmasını dəstəkləyirik və məndə olan məlumata əsasən hal-hazırda müəyyən həcmdə nəql olunur. Biz bu həcmin, bu miqdarın artırılmasını istərdik. Mən uzun illər, uzun müddət Türkmən qazının Xəzər dənizindən və Bakıdan keçməklə Avropaya nəql edilməsi fəaliyyətlərində iştirak eləmişəm, bunun üçün çalışmışam. This is ultimately an issue that the EU, Azerbaijan and Turkmenistan have to determine. Bu, Avropa Birliyi, Azərbaycan və Türkmənistanın razılaşdırmalı olduğu, müzakirə edib bir qərara gəlməli olduğu bir məsələdir. Amma bu baş verərsə, razılaşma əldə olunarsa biz çox şad olarıq. İstəyir səfir, Maliyyə Naziri Şərifovla çıxışında bildirdi ki, Azərbaycan hökuməti Amerikanın Minsk qrupuna yeni həmsədə təyin etməsini gözləyir. Amerika hökuməti hazırda bu məsələyə baxırmı və bu təyinatın gecikməsi nə ilə bağlı? Well, absolutely. We are looking forward to appointing a permanent American co-chair. Bəli, hökumətimiz bu məsələni nəzərdən keçirir. Biz Minsk qrupunda daimi həmsədrimizin olmasını səbirsizliklə gözləyirik. Bu baş verəcək, amma mən sizə indi dəqiq tarix vaxt deyə bilmərəm ki, bu nə vaxt baş verəcək. Çoxlu namizədlər var, amma mən hal-hazırda onlar barəsində heç bir söz deyə bilmərəm. Onu da əlavə eləmək istəyirəm ki, hazır ki, müvəqqəti həmsədrimiz Yan Kelly öz işinin öhdəsindən ustalıqla məharətlə gəlir. Sual belə oldu ki, seçkilər öncəsi müəyyən şəxslər təzyiqlər üzləşir, həbsə salınırlar. ABŞ hökuməti onların azad olunması ilə bağlı hər hansı hökumətə təzyiqlər göstərəcəkmi, göstərirmi? Və cavab səhvində cavabı bu oldu ki, biz bu məsələni daim diqqətdə saxlayırıq və azad və ədalətli seçkilərin keçirilməsini istəyirik və buna çağırırıq və bu istiqamətdə Azərbaycan hökuməti ilə mütəmadi olaraq fəaliyyət göstəririk və bu istiqamətdə fəaliyyətimizi davam etdirəcəyik. Seçkiqabağı vəziyyətlə bağlı Amerika Birləşmiş Ştatlarının proqramları varmı? Seçkilərin demokratik keçirilməsi, sonra həbsdə olan fəalların azad edilməsindən bağlı. All of the issues that you have just raised are of concern to us. Bu dediyiniz məsələlər bizi marağımızda olan, bizi narahat edən məsələlərdir və Azərbaycanda azad və ədalətli seçkilərin keçirilməsi üçün bir sıra proqramlar, bir sıra təşkilatlar, bir sıra proqramlar həyata keçirir və indi seçkilərə 3 ay yarım vaxt qalır. Biz inanırıq və ümidvarıq ki, bu müddət azad və ədalətli seçkilərin keçirilməsi üçün kifayətdir və azad və ədalətli seçkilər keçiriləcək. Və biz saxlanılan şəxslərlə bağlı daim hökumətlə söhbətlər, müzakirələr aparırıq.